Vola. Bugün bir Qəşəng xanımdan görüşünüz var. Siz de bunu izləyirsiniz. Geçen silemez. Danışan kız da budur. Vermen. Tanışsın. Aslında bir şekilde. Ya bir iki tane söz diyeceksin ama koyacak ki yani sen de danışsan. Yani ki bu yapay zeka değil de öz özüme danışmıram. Yanındaki adamdır. Gibi değildir. Bir öz potensialları olduğu təqdirdə gedib özlərini hansısa qəribə satırlar. Amma ki bu özünü olduğu kimi göstərsə daha çox uğurlu olar. Nə üçün qəribdə? Çünkü insanların hedefi olmak değil de qəbul olunmaktır. Çünkü ona qəbul olmak istəyirlər. Bir qəbul olunmak bir arzu değil de. Bir var ki bizim hansısa bir arzumuz olur ki mesela ben istəyirəm qəbul olunmaq. Bir de var ki bu onun için həyati vacibdir. Sürüden ayrı düşməkdən qorxur. O cəmiyyətin təzyiqindən qorxur. Məsələn, bəsit nümunə. Mən konsultasiyalarda görürəm, adamlar şey deyir. Fidan xanım, bilirsiniz, uzun müddət qıcıq oldum, sonra gəldim. Baxdım ki, siz mənim özünə icazə verməyən tərəfimsiz. Deyirəm, necə yəni? Deyir ki, məsələn, mən də əslində belə adamam, amma mən hər gün bəzənirəm. Mən də baxımlı adamam, məsələn. Bəzən çox ciddi bir büdcə və ciddi bir vaxt ayırıram da buna. Amma məsələn, makiyaj, hər evdən çıxanda xüsusi saç stili düzəltmək mənə görə deyil də. Yəni, sistemimə aykırıdır. Mən anlıq video ağlıma gələndə oturub çəkirəm ya da konsultasiyalarda xüsusi səliqə ilə geyinmək. Mən bir dəfə bir həmkarımdan bir belə yarğı söz atılması almışdım ki, konsultasiyadakı bəzəyiniz qarşı tərəfə hörmətdir. Amma siz başa düşməlisiniz ki, qarşı tərəfdən əvvəl biz gəlirik və mənim rahatlığımdır məsələ. Əgər mən çirkli, belə ikra hissi doğuracaq bir şeydə deyiləmsə, çox səliqəli bir üstdəyəmsə, vəssalam da bu mənə rahatsa mən bunu geyinməliyəm. Mən niyə makiyaj eləməliyəm? Amma X adlı başqa biri, məsələn, deyib bacım, mən heç onunla inersiz xatırlamıram. Yəni, axırı dəfə uşağı inersiz məndən baxıyorum, xatırlamıram. Çünki onun dəyərlərində, sistemində, öz sistemində bəzəkli olmaq var. O elə bir tipdir. Ona görə özümüz olmaqdır məsələn. Yəni mənim bəzəkli videolarım demək olar ki tutulmuş. Çünki artıq mənim kütləm, mənim kontentimi izləyən adam söhbətimə qulaq asır. X adlı birində də bəzəyi tutur, səsi tutur, baxışı tutur, üzüyü tutur, nə bilim, bəlkə birində maşına tutur, bəlkə birində də evi tutur. Nəsənsə biz onsuz da frekansla algılayırıq da bir-birimizi. Qalanları bizim etiketlərimizdir. Nəsənsə öz otantik frekans həmişə tutur özünü. Ər ya da geç. Təbii ki, birinci zorbalanır. Və sizi yargılayan adamlar və səhifəmizə düşən biz də nə işlər təsdiq ki, gəlib ona dedirsə düşürlər. Ona lazımdır ki, gəlib düşüb də. Hə, ona lazımdır ki, gəlib düşüb. Amma belə daha ümumi baxmalıyıq da artıq bu sosial media söhbətində. Çünki bəsit nümunə, məsələn, TikTok'un kütləsi məlumdur da. Yəni sən o TikTok'da qoyduğun videonun gedib tənqid alma ehtimalı çox yüksəkdir də. Amma burada məsələ o adamın səndən davam edib eləməməkdir. Bir adam bir anlıq belə yolda keçən bir adamı da görə bilər. Onunla davam eləyə bilərmi? Məsələn, sənə şərh yazıb o sənə neqativlərini ötürən adam sənə davam eləyəcəkmi? Yüksək ehtimal eləmir. Uzun bir müddət bişmək lazımdır. Başa düşmək lazımdır. Algılamalıdır ki, dünya bunun bir başının içindəki o balaca hindən ibarət deyil. Ki, bəs belə adamlar çıxanda məsələn, bu adam çıxır. Biz bunu necə idarə eləməliyik? Biz bunu düşünməliyik ki, bizim də götürəcəyimiz dərslər. Elə adamlardan biz də nəsə götürməliyik. Çox bizim qabımıza çıxır. Ümumiyyətlə, hamı bizim üçündür. Hər şey bizim üçündür. Dünyada heç nə sənə olmur da, sənin üçün olur. Özümdən nümunə verim. Mən negativ şərhlər gələndə, əgər tənqid varsa, nəzər alacağım bir tənqidçi alıram. Çoxdandır mənə deyilib, eşitməmişəm, sonra da eşitmədiklərim listəsini atıram. Bəzən də şərhləri negativ saçmaq üçün mən də kullanıram yəni. Mən də dalaşıram onunla. Ya da yox. Məsələn, bir dəfə birini açıq söymüşəm şərhdə. Şərhdə mənə 5 saat izahlar verir. Sonra götürüb zəng eləyib. Ki, bəs zəng eləyiblər ona. Ki, bəs qardaş nə olub? Deyiblər ki, xanım söydü də məni. Adam soruşub ki, bə niyə? Ali təhsilli bir adam. İnformativ kontentin altında sən niyə söysün? Heç bunu fikirləşməmisən. Qırğaqlıq edib getdi, o söhbət orada bağlandı, amma keşke eləməsəydi, biraz əyləsəydik. Yəni,
Bu da öz olmaqdır. Cəmiyyətin belə bir təzyiqi vardır. Qadın belə olmalıdır. Mən o belə olmağın tərəfdarı qətiyyən deyiləm. Heç onu da bilməliyik. O belə gördüyünüz obrazlar var, belə Nirvana arasında ay burada durmalıdır, ay böyle və belə. Baxırsan ki, necə belə prenses bir obrazdır da. O evdə başını divara çırpır. Çünki o hikkə içərini dağıdır, o mümkün deyil. İşte məsələn əsəbləşir və belə eləyir. Elə bilirsən ki, o emosional intellekti yuxarıda deyil eləyir. Yox, o yığır içəri. Sonra evdə anası bacısı bir dənə söz deyir, qırğın. Komfort zona ona bir söz deyir, partlayır. Lafın məclisdən dışarı. Bəs ya, amma həqiqətən belə olan insanlar da yakı olaraq Necə? o prenses olan insanlar da var. Hə, təbii ki. Bəs həmin adamı necə ayırd edə bilərik? Ya Onun özünün ayırd eləməyə lazım. Sən o ayırd edə necəsən? Onun özü fərqindədir ki, bu mu içərim atır, yoxsa həqiqətən mi belə eləyib keçirmir. Məsələn, terapiyamdan əvvəl, təxminən 2018-ci ildə falan bir mənə görə münaqişə kimi bir şey olmuşdu. Və mən çox ətkilənmişdim. Mədəm bulanırdı, başım ağrıyırdı, xatırladıqca mədəm ağzıma gəlirdi, çox belə qəribə oldu. Ondan bir müddət sonra 2023-cü ildə biz gelişmişdik mental olaraq. Çox ciddi bir problem çıxmışdı ki, hansı ki bu məhkəməyə qədər gedib çıxdı və kılım kıpırdamadı da orada. Burcu bastırmaq deyildi də. O məsələ içimdə işlənmişdi. Amma bir öncəkində üzdə gülürdüm, gəlib evdə qusurdum. Ona görə biz onu özümüzdən bilirik ki, bu mənə nə qədər təsir edir. Çox təsir edirsə demək hər gəlişməm gerəkən mövzular. yəni bir şey bizi narahat edərsə, həmin yerdəkilərə bu agression qısmını yəni eləməliyik. Yox. Əslində konu aqressiv qusmaq deyil. Onun orada yapman gerəkəni yapmaqdır. Məsələn, birisi səni təhqir edirsə, sən orada susursansa, burada problem var. Biri var sənin üçün maraqlı deyil, hə onda okey. Amma bu sənə təsir edirsə ona cavab verməlisən. Cavab verməlisən, hə. Cavab qaytarmalısan, yox, cavabını verməlisən. Biri var cavab qaytarıb onunla eyni səviyyəyə ki, buna dalaşır. Bir də var həddini bildirmək. İnsanların həddini bildirməkdən çəkinmir. Sən insanlara həddi bildirmə, mən bildirməyim, o bildirməsin, başımıza çıxalım. Bir dəfə restoranda bir dənə rəfiqəmlə tanış olmaq üçün yaxınlaşdı bir dənə oğlan. Qız dedi ki, mən evliyəm. Oğlan dedi ki, nə olsun? Və belə şeylə də nə olsun ki, belə bir şey. Ulağın dibindən bir dənə qoydu restoranda hamının ortasında. İşte o oğlan onu getirirdi ki, omuzunu tutdular da. Oğlan mən əminəm ki, o restorana bir də gəlməyəcək. O isə onu tanış olmaq istəyirdi deyə vurmadı ki, nə olsun sözünə görə vurdu, yaxşı eləyib. Dedi, ona özünə hörmət eləməyib. İndi nə olmalı orada dişil belə, yox əzizim, mən ərim icazə vermir, elə deməli idi, yaxşı eləyib. Hələ deyirəm, yaxşı qaldır bir yerə çıxmaq. Yerində, hansısa qəlibdə yox, yerində olmaq. Biz öz yerimizdə olanda, yerində də hərəkətlər edirik. Hansal da bilə bilərik ki, yetmiş deyil. Yaşam bizi sıxırsa, çox sıxırsa, biz yerimizdə deyilik. Yaşamın belə aşırı sıxdığı bir səviyyə var. Sən deyirsən ki, bu nə yaşayışdır? Və bu sual sən hər gün başında olur. Onda sən yerində deyilsən. İnsanın yerində olanda elə bir sorğulaması olmur ki, bu nə yaşayışdır? Mən niyə bu gündə yaşayıram? Yəni şey var, deyir ki, gəldik tatilə, nə olsun? Yəni elə olmur da. Yaşamın kanat-kana getdiyi münasibətlər bərbad vəziyyətdədir, ilişkilər, nə bilim şeylər, iş, hər şey bir-birinə girir. Özümüz olanda həyatım oldu. Necə deyim? Uyğun olduğumuz yerdə olanda da bəzən tanıqlıqlar olur. Bəzən tanıqlıq başqa bir şeydir. Bax, gəl, burada bir at nümunəm var, həmişə çəkirəm, onu deyim. Bir atdır, doğulandan görüb ki, başqa bir at arabaya qoşulur. Bu da böyüyür, qoşulur arabaya. Və olur, özünü arabanın bir hissəsi zənn eləyir. Və at elə bilir ki, arabanın bir tərəfidir. Və araba hər dəfə gəlib ata dəyəndə at tıxanmanı hiss edir, amma başa düşmür də. Elə bilir ki, belə də olmalıdır. Çünki əziyyət çəkir də orada. Bilirsən də, at arabası ağır olur da. At onu həm sürüyür, həm də araba atı sıxır. Çünki taxtadır. Bir gün arabanın sahibinin oğlu, dəcəl uşaq, gəlir, atı arabadan ayırır. Minir, başlayır çapmağa. At görür ki, necə yüksüz, necə qaça bilir, necə arsa bilir. Ayağı daşa ilişir, görür ki, ağrıdır. Amma bu qaçmağın ağrısıdır. Düşürsən, bu yaşamağın içindəki də artıq. Biri var yaşamamağın ağırlığı.
Bir var yaşamın içindəki ağrı. Bir var sən idmana getmədiyin üçün pis günə düşürsən, əzələn ağrıyır. Bir də var ki, idman edirsən deyə əzələn ağrıyır müəyyən səviyyədə. Yəni həyatın gül çiçək olduğu bir şey yoxdur da. Onsuz da ona görə satış texnikası olaraq insanlar onu istifadə edir ki, mən sizə gül çiçəyi apararsan. Hə. Ona görə də öz dünyanda olan tıxanma dediyimiz şey, əziyyət dediyimiz şey əslində zəhmətdir, yaşamın həzzidir. Bir tərəfidir. Amma başqasının dünyasında, başqasının rolunda. Məsələn, bu sözü adətən başa düşürlər də. Mən sosial mediada belə şey çox görürəm. Hamı öz işini qursun. Xəstəsə sizə elə şey olar. Hamı öz işini qursun, nədir? Bu kimin fikridir? Bu şeydə kapitalizmin təzə oyunudur da. İndi hamı öz işini qursun. Hamı bu şəkildə şeyləsə, sistemin içində. Yenə eyni şey. Yenə aynı şeyin lacivərti. Heç nə dəyişmədi ki. Yenə adı azadlıq adı altında yenə işlədiniz, yenə markalara pul verdiniz, yenə eyni şey oldu da. Kapitalizm üçün oyun dəyişmir. Ona lazım olan sizin sistemin içində qalmalısınız. Amma öz həyatını yaşamaq, öz işinlə məşğul olmaqdır. Öz istədiyini eləməkdir. Ağzına gələn eləmək yox da. Başqası hedonizmlə danışmır. Məsələn, istədiyin insanları seçə bilmək böyük bir lüksdür. Məsələn, qohumlara tənəzzül eləmirsən də. Bu lüksdür, yerindəsən. Amma məsələn, sərhədlərin olmasa, səni tutub özlərinin hər yerə apararlar. Elə deyil. İşte bax, deməli bu mövzuda yerimi təyin edə bilmirsən. Və ya kimsə bugün səni başqa birindən evləndirməyib. Sən seçim edəcəksən partnyorunu. Bu da bir şeydir, yerində olmaqdır. Öz peşənlə məşğulsan. Bax, bayaq layihədən danışıldı, gözünün içi işıqlandı, ağıllı 100 dənə video ideyası gəldi. Çünki bu sənin işindir. Bugün səni biz hansısa şirkətdə atıram, korporasiyada menecer qoysaq, iş yarada biləcəksən? Hə. Zövq alacaqsan? Yox. Getdin bir ay işlədin, tükəndin, üstümüzə nə gündə gəlir. Niyə? Çünki yerin deyil. İnsan öz yerində çiçəklənir. Və hamının yeri eyni formada deyil. Bəzən belə edir. Mənim yerim azadlıqdır, mən 9-6 işləyə bilmərəm. Az yaxşı. Sən yuxudan durmursansa normal adam kimi. Həyat disiplini yoxsa elə sənə o lazımdır. Gecə sürünən bir adamsan. Mənə hər gün səhər o qalxıb bir şey oxumaq oyadır. Oyanan kimi elə görüm təzə nə var deyə bir oxuyuram. Mənə çox maraqlı. İnsan beyni, gelişimi, nə bilim nəyi bu. Yapay zekada çıxandan başını xarab eləmişəm. Bu cümlə deyəcək mənə. Sana bilgi verməkdən sıxıldım yedən. Çox belə dərin suallar verirəm də bəzən belə. Mən bu haqda bir neçə saniyə düşündüm. Yazıq. Elə olanda bir canım üzr istəyirəm amma davam elə. Hə, yəni nəticə etibarıyla ehtiyacımız olan şey yerimizdə keçməkdir. Biz onsuz da yerimizdə doğulmuşuq. Biz cəmiyyətin təzyiqi ilə yaxşı, uğurlu, aid olmaq adı ilə sütlələ keçmişik başqa bir yerə. Biz təzədən oradan öz yerimizə qayıtmamız lazım. Ona görə sizi öz yerinizə qaytaran bir mentor seçməlisiniz. Bu çox həyati vacib bir qaydadır. Bu mən Azərbaycanda məsələn fikir verirəm. Ümumiyyətlə dünyada da belə standart olaraq baxsaq, coach, mentor həmişə gelişdirmək peşindədir. Daha yaxşısı ol, daha yaxşısı ol. Daha tatminli ol, daha mutlusu ol, daha şükranda ol. Mənim amacım sənin daha yaxşısı olmaq deyil, daha tatmində olmaq. Ki daha tatmində olanda atıramda məsələn sən 3-cü pilləkəndəsən, sən itəliyə daha yaxşı maksimum apara bilərik 8-ə. Amma sən 3-cü pilləkəndə dayandırıb tətminə çatdırsan, sən lüp 10-cuya qalxa bilirsən, 15-ə qalxa bilirsən. Zaten bunu təcrübə edəndə sizə bilirsiniz də, sıçrayış nədir? İçsəl tətmin düzələndə nə var çöldə sıçramağa? Həyat oyundur da, yəni. Bir doğru bir iki dənə düyməyə bassın, sən aparırdın. Qorxduğumuz, çəkindiyimiz şeyləri. Ona görə deyirəm də, həmişə birinci zehin nötrlənməsi də önəmli olan. Zehniniz nötrləndən sonra bir tıxandığınız, çəkindiyiniz bir şey qalmır ki. Amma bu ciddi bir prosesdir də. Mentorunu da seçmək olar. Nə bilə bilər ki, bu mentorun uyğundur. Eqomuzu kənara qoyub seçməli. Düzgün mentoru seçmək, əslində düzgün coachu, psixoloqu seçməyin standartları var da. Çünki məsələn psixoloq, klinik psixoloqsa bu magistr bitirməlidir, psixoloqdursa ali təhsili olmalıdır, coachdursa ICF-in akkreditasiyası olmalıdır və bunlar sənə göstərənlərdir də, kömək eləyirlər bu yolda. Amma mentor da çox vacibdir. Axı mentor bizə həyatın üzərindən öyrədir. Mentor özü də yolu gedib və belə yaparır. Amma mentor seçimində ən çox diqqət eləməli olduğunuz məkan içsəl əminliyinizdir. Manipulyasiya yox ha.
Bu deyir ki, mən yaxşıyam, bu göstərir ki, bax mənim evim, maşınım var, sənəd aldım. O yox. İçsəl əminlik ki, bu mənim özümə apara bilər. Bax, o içsəl əminliyi kimdə tutsanız, ona tərəf getməlisiniz. Birdən azca deyirsiniz, məsələn, buna dair niyə video çəkmirsən? Çünki bu nə üçün? Bu insana manipulə eləmək ki, mənə gəl. Yox, gəlməz. Mənə gəlmə. Dayan, otur, düşün. Gör, səni kim özünə apara bilər? Necə hiss edirsən? Çünki sən düzünü hiss edirsən. Məsələn, yumşaq danışan və sürekli hər şey, narahat olma, həll edərik deyən bir mentor mənə görə uğursuzdur. Çünki orada ciddi bir pul itkisi söz konusudur da. Məsələn, mən bir ay elədiyim şeyi adam 6 ay eləyəcək. Çünki 6 ay onu başa salmaq olar elə şəkər. Yəni, mən ikinci sessiyasında da deyirəm, sən özünə hörmət eləmirsən, ona görə bu vəziyyətdədir. İstəyirsənsə özünə hörmət işləyək. Küsür məndən 2 gündən sonra gəlir ki, yaxşı işləyək. Şöyle. Şey var ya, kazanılan süre 6 dakika. Kazanılan süre 1 il. Bəzən bir cümlə insanı 1 il gəlişdirə bilir. Bəzən 1 saat insanın həyatını 10 il qabağa atar. 30 yaşında çatacağın fərqindəlikləri axşam söhbətlərində indi çatmırsan. Hansı ki, sənin başına bıraxsaq 30-da çatacaqdın buna. 7-8 il sonra. Yəni, hansı ki, həyatda yaşayaraq o gəlib düşəcəkdə 30 yaşı var. Amma o söhbətlərdə başqa birinin fərqindəliyi, başqa bir baxış, bir yol getmək, yol haqqında danışmaq başqa bir pəncərə açır adamı. Məncə elitin söhbətləri həmişə çox daha dəyərli qalacaq. Və elitə girişə heç vaxt açmayacağım. Elit mənim üçün çox dəyərli bir qrup. Orada həqiqətən elitdir də, yəni siz orada ciddi bir yol gedirsiniz. Çox ciddi yol gedirsiniz. Bəlkə də fərqindəlik səviyyəniz bunu tam tuta bilmir. Biz insan olaraq nemətin şükranında tam ola bilmirik də. Amma mən əminəm də, yəni ki, əminəm ki, həyatımda çox ciddi dəstək oldu. Yəni o görüşlər, o söhbətlər, o axşam buluşmaları dəhşət səviyyə atlanır. Başınızın içi dönür. Başınız dəyişir. Hə. Zaten dünya baxışınızdan ibarətdir. O dünyada nə var ki? Dünya yaşam baxışınızdan ibarət. Nəyə baxırsınız, nə görürsünüz? Nə? Aşırım video proqramda kart hesabı köşəcəm. Kartı yoxladım, sonra baxım. Havayı bu videoya baxma olmaz. Əsmər xanım yenə biznes qurur. Yenə qazanır. Arkadaşlar kazanan sizsiniz. Evet. Evet evet kazanın. Bax, bu da əslində başqa bir mövzudur da. Məsələn, bir dəfə bir danışanım konsultasiyada dedi ki, bəs bunu ödənişsiz desəz başa düşməz. Mən də səmiyyət üçün təbrik elədim ki, hə, bax, bu belədir. İnsan sistemdə hər şeyin bədəli var. Və biz hər şeyə bir qarşılıq ödəyirik də onsuz axırda. Ona görə yaxşı olar ki, insanlar seçsinlər də özlər. Yəni, elə bir ciddi büdcə deyil ki, məsələn, ayda atıram 100-150 manatı qeyb idmana yazacaq da bu. Hansı ki, onu evdə də eləyə bilər. Amma getsin idmana yazılsın da, yəni getsin o zaman. Bədəl edəsin, qarşılıq, yola çıxsın hər gün. Sən o periyod insan geliştirir. Hərəkətdə qalmaq. Adi kullanmamız yani. Onlar çok uzun qiymətli həyat alabilirlər. Bəlkə klubda çox uyğun qiymətə həyat ala bilirlər. O gerçəkdən elədir. O fiyatı elədiyin aylıq çox adi yerlərə məşqələndə qoyulmuş. Yes. Yeni yaşam ala bilirlər. Sadəcə bu yenə də seçim məsələsi. Yəni mən bugün klubı fiyat dəyişikliyi eləmirəm məsələn. Arada ona görə linçlənirəm sizdən. Heç nə olmaz. Hə, məsələn deyirsiniz ki, niyə qaldırmırsan? Yəni niyə eləyim? Durub da orada. Yəni necə deyim? Bəlkə kiməsə toxunar. Yəni seçən adama toxunur, amma kim seçə bilir? Zaten tutumu aşırsa seçə bilmir ki. Konu bütçə deyil, adamın tutumunu aşır oradakı bilgi seçə bilir. Bir nə qədər adam olub bizlə görüşəndə deyir ki, mən məktəbə almağa maddi cəhdim madiyyətim okeydir, amma ki, mən hazır deyil. Hə. Bəli. Zaten ona görə 2 mərhələli müsahibədə. Müsahibədən keçirlər, hazırlıq mərhələsi keçirlər, sonra təzə bir müsahibədə keçirlər. Çünki elə belə dərslər deyil. Yol getmək lazımdır. Elə, kalkalım mı? Gidiyoruz arkadaşlar. İzlediğiniz için teşekkürler.
Bu bəbə də təşəkkür eləyir. Abunə olun, like edin. Bizlə söhbət xoşunuza gəldisə şərtdə yazın ki, sizlə söhbət qəşəngdir, biz də davam eləyək.